Allah, Allah, apartman gitti. Allah. Apartman gitti ya. Çıkın ya, çıkın, çıkın, çıkın. Türkiye'nin İzmir şehrinin Sefer İhisar rayonunun sahilində 6.6 bal gücündə zəlzələ olub. Bu barədə Türkiyə Fövqəladə Hallarının İdarə Olunması Agentliyi məlumat yayıb. Məlumata görə yeraltı təkanın ocağı 16.54 km dənilişdə olub. Zəlzələ başı vaxtı ilə 15.54-də baş verib. Çıkın!